Şunlar isimler mənasına göre iki yere bölünür. Demek ümumi isimler İngilizce olacak. Common nouns. Burada bir Z var, ben yazmadım. Bir de proper nouns. Proper da xüsusi isim demektir. Ümumi isimler. Demek biz xüsusi isimler hakkında çok az danışacağız. Xüsusi isimler böyük hərfdən yazılırlar. Bir de onların artikel məsələsi var. Onu artikel bölməsində deyəcək. Yəni xüsusi isimlerin heç bir problemi yoxdur. Sadəcə böyük hərfdən yazılır. Əsas bizə burada lazımdır ümumi isimler. Ümumi ismin ingilizcə adı common nouns. Ümumi isimler də özü iki yerə bölünür. Demək, mücərrəd isimlərə, bir də konkret isimlərə. Mücərrəd ismin ingilizcə adı abstract nouns-dur. Konkret isimler ise konkret nouns. Ümumiyyətlə konkretler özü de iki yere bölünür. Uncountable nouns, sayıla bilmeyen isimler. Bir de countable, sayıla bilen isimler. Bir de değil. Demek isimler mənasına göre iki yere bölündü. Ümumi isimler, xüsus isimler. Ümumi ismin ingilizcə adı common nouns. Xüsusi ismin ingilizcə adı proper nouns. Proper nouns'un heç bir problemi yoxdur. Sadəcə onu biz artikel bölməsində çox deyəcəyik. Ümumi isimler özü de iki yerə bölünür. Mücərrəd isimler, konkret isimler. Konkret isimler özü de iki yerə bölünür. Sayıla bilməyənlər, bir de sayılan isimler. Mən niyə mücərrəd ilə sayıla bilməyəni yan yana yazmaq istedim? Ona görə ki, bunlar düzdür, belə deyək. Biri mücərrəd, biri sayıla bilməyən olsa da bunlar təxmin işlənmə yeri eynidir. Yəni necə? Bu ikisini ümumiləşdiririk. Mücərrəd isimlər an artikli qəbul etməz. Mücərrəd isimlər say qəbul etməz. Mücərrəd isimlər cəmli şəcədisi qəbul etməz. Həmçinin sayıla bilməyən isimlər də bu cürdür. Bunlar da an artikli qəbul eləməz. Say qəbul eləməz. Cəmli şəcədisi qəbul edilməz. Yəni necə? Məsələn, biz mücərrəd ismə love, sevgi deyək. Biz a love deyə bilmərik. Bir sevgi deyə bilmərik. To love. İki sevgi deyə bilmərik. Və yaxud da love sevgilər deyə bilmərik. Yəni testdə bu tip düşür. Sayıla bilməyən isimlərə nümunə üçün. Məsələn, milk, süd. Biz a milk deyə bilməliyik, bir süt, two milks, iki süt deyə bilməliyik və yaxud da ki, milks, sütlər deyə bilməliyik. Bax, görürsünüz, eyni şeydir hər ikisi də. Yəni, amma bir yönə bunlar fərq ordadır ki, bu mücərrəddir, yəni görünmür. Sadəcə bu konkretdir, görmək olur, amma sayıla bilməyəndir. Sayıla bilən isimlər isə, tamamen bu ikisinin əksinə olaraq an artikılda işlənə bilər, sayla da işlənə bilər, cəmli şəkilçisi də qəbul edə bilər. Yəni, tutaq ki, biz deyirik ki, məsəl üçün, tutaq ki, door, qapı. Biz a door deyə bilərik bir qapı, say artıra bilərik, məsələn, two doors, iki qapı və yaxud da qapılar doors deyə bilərik. Bax, bunu yadımızdan çıxartmıraq. Sayıla bilməyən isimlər isə qarşısına həcm bildirdikdə ofdan birləşir və sayılan isim əlavə olunur. Yəni necə? Məsələn, müəyyən həcmdən danışılarkən onlar xüsusi ölçü ilə verilir. Yəni, məsələn, tocu peynir. Biz onu saya bilmirik də, yəni ekiz deyə bilmirik. Yəni, bir peynir demək olmaz. Amma biz onun qarşısına ölçü verə bilərik. Yəni, necə? Tutaq ki, biz deyə bilərik ki, a slice of cheese. Bir dilim peynir. Və biz burada slice sözünü cəmə sala bilərik. Yəni, məsəl üçün, biz deyə bilərik burada slices of cheese. Və yaxud da ki, deyə bilərik ki, biz burada two slices of cheese. Və sadə demək olar, few slices of cheese. Yəni, uşaqlar, artıq burada of-a qədər birləşmədi. Yəni, onun qarşısındakı ölçü vahidi
cəmlənə bilər, o say qəbul eləyə bilər, kəmiyyət bildirən sözlərdən işlənə bilər. Yəni, amma of olmasaydı, biz orada a slice cheese deyə bilməzdik. Və yaxud da indi tək bunu deməyək, ta ki, a kilo. Bilirik ki, o da artıq həcm bildirir. A kilo of meat. 1 kilo ət. Amma biz a meat deyə bilmərik. Yəni, onun qarşısındakı ölçü vahidinə biz artikli artıra bilərik. Bu hissələrə diqqət edin.